Türkiyənin Marmaris şəhərində Azərbaycan mədəniyyəti və sənəti günü tədbirlərinə start verilib. Azərbaycan Mədəniyyəti və Sənəti Günü tədbirləri Türkiyədə Azərbaycan səfirliyinin nəzdindəki Mədəniyyət Mərkəzinin layihəsi əsasında reallaşır. Avqustun 29-da start götürən tədbirlərin ilk günündə tarixi turizm şəhəri olan Marmaris-də açıq havada qədim amfiteatr səhnəsində Elvidasız Şarkılar adlı möhtəşəm konsert proqramı təqdim edilib. Şəhər sakinlərinin və turistlərin də iştirak etdiyi konsert proqramında Azərbaycan mədəniyyəti, tarixi, sənəti, turizminə dair süjetlər nümayiş olunub. Marmaris şəhər valisi Nurullah Qaya mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov çıxış edərək, layihə çərçivəsində Azərbaycan musiqi sənəti ilə tanış olmaq fürsətinin əhəmiyyətini vurğulayıblar. Tədbirdə Azərbaycan və türkəli musiqiçilərin çıxışları alqışlarla qarşılanıb. Türk dünyası adında həmrəylik, vətən, Azərbaycan-Türkiyə qardaşlığına həsr olunan musiqilər daha böyük maraq doğurub. Azərbaycan Mədəniyyəti və Sənəti Günü tədbirləri avqustun 31-də Antalya şəhərində davam edəcək. Burada Nazim Hikmət Konqres Mərkəzində Azərbaycan Gözəl Sənətləri adlı sərgi təqdim olunacaq.